Təmir bərpa işləri aparılsın və məscid əvvəlki vəziyyətinə gətirilsin. Mən də istədim ki, bir balaca da olsun bu məscidə toxunum. Məscidin də adı Cuma məscididir. Bizim bugünkü müsahibimizin də adı Cumadır, Cuma babamızdır. Və çimçə yeri var. Kənd cəmaatı dediyinə görə bu hissədə, yuxarı hissədə olan insanlar toplaşırlar, gəlirlər, yığırlar bura, işlərini, güclərini bitirəndən sonra əyləşirlər hamısı burada və başlayırlar söhbət eləməyə. Bilməm, day, qeybət edirlər, yoxsa söhbət edirlər. İndi mən də yaxınlaşacağım onların yanına. Hər vaxtınız xeyir olsun. Necəsiz? Salamatçılıqdır. Yaxşıdır hər şey. Sağ olun, yaxşıyıq, yaxşıyıq. Görüşək, yaxşı. Hamızdan görüşək. Sağ olun. Biz deməli bugün gəlmişik, bu kəndin bir ağsaqqalı var, bildiyim qədərin 91 yaşlı Cuma baba var, onun evində qonaq olacaq. Amma mən istəyirəm ki, siz mənə bir yol göstərsiniz, Cuma babanın evi hansı tərəfdədir? Cuma babanın evi bir az yuxarı gedəndə oradadır, üçüncü döngədə. Üçüncü döngədə, hə? Cuma babanı tanıyırsınız? Tanıyıram, o mənim həm də geznəmdir. Aha, qohumsuz? Qohumam, bəli. Əmim qızı olub onda rəhmətlik. Necə adamdır? Amma düzün deyil. Cuma dayı çox gözəl insandır. Neçə ildir ferşil işləyib, diş həkimi işləyib. Çox gözəl insanlara qulluq edən adamlardan biridir. Ümumiyyəcə, dişlərinizi əmanət eləmişsiniz Cuma babaya? Eləmişik. Cuma dayı həm diş həkimi kimi çox gözəl diş düzəldir insanlara. Bəs özü necə? Tez-tez qaynayıb qarışır sizə, bu cimcəyə gəlir, oturur, əyləşir. Sizinlə nərdə oynayır. Mən sizə zarafat elədim. Cuma dayı mənim böyrümdədir, yeznəmdir deyə bunu tez-tez zarafat eləyənəm. Cuma baba demək buradaymış. Bəb bayaqdan niyə demirsiniz Cuma baba buradadır? Necəsiz Cuma baba? Nə var, nə yox? Gözəlliyin. Əyləşə bilərəm. Xoş gəlmişsən. Əyləşim sizin yanınıza. Necə gedir həyat? Normaldır. Yaxşıdır hər şey. Hər şey normal. Demək, bura sizin cimcə yeriniz. Cimcə nə demək ümumiyyətcə? Cimcə yığıncaq yeri. Yığıncaq. Yığılıb burada nə söhbət edirsiniz? Kimin torbasını tikirsiniz, quyusunu qazırsınız, yoxsa? Yoxdur, Allah qızasın. Təsərrüfatdan söhbət eləyirik. Təsərrüfatdan söhbət eləyirik. Kartof baxıdı, soğan baxıdı əkilməğa. Ümumiyyətcə məhsuldarlıq bu illəri necədir? Məsələn, hava biraz yağmurlu oldu amma qar da yağdı. Bəlkə quraqlıqdır. Allah xeyirlə yağsa arpa da, buğda da, hər bir bitki yaxşı olacaqdır Allahın. Günündən sonra yağış yağsa deyirsinizsə, yağmurlu olsa hava, yaxşı ola bilər. Çünki bizdə suvarma sistemi yoxdur. Yoxdur. Dəmgədir. Ötən il necə oldu məhsuldarlıq? Yaxşı məhsul yığım elə. Orta vəziyyət oldu. Orta vəziyyət. Orta. Cuma baba, bax bu 91 yaşında, maşallah haqlamısınız da bu yaşı. Nəsə iş görürsünüz, fəaliyyətinizdə nəsə var, yoxsa səhər yuxudan durdunuz, gəlirsiniz bu kişilərlə otursunuz burada? Bala da baxıram, həm baxırsınız həyətdə, baba. Hər şeyə baxıram. Maşallah. Su veririm. Odun da yarar. Odun da yarar. Bəli, bəli, odun da. Sonra sərgin deyirik, o da bilə yığılır. 20 metr odun yarmışam bu il. 20 metr odun. Yarmışam. Bildiyim qədən 6 övladınız var, 3 oğul. 3 qız. 3 qız. 3 oğlun qabağında 91 yaşında kişi odun yarar. 25-ə yaxında nəticəm var. Bir oğlum. Kötücə yoxdur. Kötücə yoxdur elə. Allah sizdə kötücəni də görməyi. Bəlkə də qalsa olar, olmasa da. Qalacaqsan Cuma dayı. Yox, qalma. 100 yaşını qeyd edəcək. Qalma, gözümü almam. Hə, olacaqsan. Narahat olma. Maşallah. Normal. Yani canınız yaxşıdır, yani. Cuma baba, özünüzə yaxşı baxmışsınız. Bir də bu kəndin sizdən böyük yaşlı olanı var. Məsələn, yoxdur, kişilərdən yoxdur. Kişilərdən sizsiz. Bəs qadınlardan? Qadınlardan var. Qadınlarda yuxarıda telli deyirlər. Telli qarı. Var o telli qarının Cuma dayıdan çoxdur. 100 olar. Valla 24 mən bilən təvəllüddür. Şey bilər də. Ha? 24 təvəllüddür. Mamamla. 900-ə yaxın demək. 100-ə yaxındır. Cuma dayı mamamla oxuyubdur. Telli ha. Təpər, telli. Hadi olan 24 təvəllüddülər. 25-24 də o arada. Kişilərdən yoxdur. Məndən qabaq da var. Ha, ha, də. Yüzün içində. Öz özünü idarə eləyə bilir. Eləyir, ha. Ha. Cuma baba. Cuma baba. Bəlkə yol olaq görürəm, bayaqdan otururam. Demirsiniz ki, gedək bir bizə oturaq, qonaq, bir çay içək. Təklif eləmirsiniz, ha? Təklif eləyirəm. Gedək, oturun, çay içək. Nə qədər yol var burdan sizə? 50 metr. Elə bildim 50 kilometr deyəcək. Sizə buradan 50 metr. Nə yaşı var ki, azı şey?
Bəlkə piyada yürüyək. 50 metr buradan bura da yaxındır. Yaxındır, yaxın. Gedək. Gedək. Biz sizinlə sağollaşırıq. Sağ olun. Yaxşı yol, çox sağ olun. Görüşərik inşallah Cuma baba. Yolçu yolunda gərək. Gedək sizə. Biz artıq Cuma babanın bağçasındayıq, masasının ətrafındayıq. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Çox sağ olun, həmişə sürəniz açıq olsun deyək. Bayaq söylədi ki, Cuma babanın çox maraqlı həyat hekayəsi var. Bəli. 91 yaşına gəlib çatmaq əslində qısa bir ömür deyil, böyük bir ömürdür. Böyük ömür, iki ömür. Və onun da yaşantısı əlbəttə ki, böyüdür. Bəli, bəli. 67 il durmadan, dayanmadan... Stomatologiya sahəsində çalışmaq hər kəsə nəsib olan bir iş deyil. Hələ. Amma Cuma babaya nəsib olub. Biraz əvvələ qayıdaq, əgər mümkünsə. Məsələn, necə oldu bu sahəyə maraq yarandı, necə oldu bu sahəni seçdiniz? Biraz ötənlərdən danışaq, keçənlərdən danışaq. 10 ilə yaxındı medbirata işləmişəm. 10 ilə yaxındı. 10 ildən qabaq hələ bir oxuduz. Şəkidə oxudu, səhirəmirəmsə. Oraları deməmişik, dəzləmirik. Yox, yox. Elə bilin deməmişik. Aha. 64-cü ildə mən institutda idəmən, atam, anamın qocalığına görə imkan ailə çoxdur, gedə bilmədim. Nəsə, qalıb bir vaxı elə oldu ki, də şey olduq. Nədə bu? Medburat işləyirdim. Uşaqları difteriyə vuruydum, qızılçövü iğnəsi vuranda, qonşuluqda bir adam uşaqlarına. Onu vurub çıxanda it ayağıma tutdu. İti tutdu, baldırına yani. Hə, oxuduğunuz tələbəli illərində? Tələbəli, yoxsa praktikaydı, təcrübə dönəmində idi? Şeydə, medbirat işləyən var. Hə, işlədiyiz dönəmdə? KDS vuruyum, bir də qızıl suya qarşı. Bunun yiyəsi, itin yiyəsi. Məndən qabağa düşüb getdi. Dərbazadan çıxdı, çıxmışdı, it gəlib baldırıma yapışdı. Yapışanda, öz-özümə, mən evdə atam anamına görə mən insa gedə bilmədim, vəziyyət ağır oldu illər. Nəyəsə, tutandı, demək ki, vicdansız, hümmət deyən oğlandı, mantiyor işləyirdik. Biz də mantiyor işləyirdik vaxtı ilə. Aha. Sən içini tutan adam qəflən tutan, sən də içini niyə qorunmuyorsun sən? Mən ayağım tutursun. Orada şibizlər, daş qoruya çıxdım, dedim, sənə işlətməyəcəm də. Hə, feşir işləyirdiniz, söz verdiniz ki, feşir, yəni, feşir. Tutandan sonraki bu sahədə işləməyəcək. Hə, də işləməyəcəm. İğnələri daş qoya çırpıb, gəldim öyə, dedim, ata, mən oxumağa girəm. Hə, səni qaynanan şeyi topladıb, səni oxumağa da. Onda siz ailəliydiniz. Ailəliyəm də, 5 dənə uşaq var. 5 övladınız var? 5 övladım var bunda. Bəs uşaqlara kim 57 baxacaqdır? 57 evlənmişəm də, 57-də. Yox, oxumağa gedəcəkdirsə, bəs uşaqlara kim baxacaqdır? Atam baxıdı, atam qəssəfdir də. Yaxşı vəziyyət var, imkan var. İmkan var, özümdə orada işləyirəm. Gecələr orada tanış yollaşım var, sizdən yaxşı olmasın. Əjdər deyən oğlandır, onun yanında diş qəyirik ikimiz. Oradan pul göndəriyəm bunlara. Hə, yox, hələ o diş düzətmə hissəsinə keçməyək. Buradan gedəndə... Məsələn, hə. Valideynlər dəstək oldu mu ki, 5 uşaq, sən bu uşaqları qoyub, asan qoymurdu. İşin yox, gücün yox, necə gedib təhsil alacaqsan? Dedim ki, uşaqlar da əmələ gələcəkdir, amma mən əlimə şpirisə, peyvəndə getməyəcəm də. Söz verdiniz? Söz verdim özümü də, iradəyə görə də.
İradem vardı da. Çok gururlu adamsın. Gururlu diye de ben havayla yaşamıyorum. Maşallah. Ben gittiniz 5 uşağına. Beşini de apardı uşağına. Yok ben aparmamışım. Atlı da aparmışsın. Sonra aparmışım uşağları. Şeyden sonra ikisini aparmışım. Üçü atamın yanında abi öyle. Bu teyze götürmüştü. Öyle atama verik etmişim. Dedi sen kaynanan tolladı seni okumaya gönderdim. O vaxt da var ya, Kur'an'a, bu kaynata kaynana sohbet. Kur'an'a andıştım ki benim kaynana bana kelime demeyibdi. Sen bu uşaqları koy haraysan. Demek ki ben bakacağım uşaqlarına da. Ben o sənəti işletmeyeceğim, medbiratı işletmeyeceğim. Da. Ben institutun həcmindeydi. Neç il okudunuz? Ay cuma. 3 illik açılıb. 3 illik açılıb. Medinus'da son fax var. Bizde de açılıbdı 3 illik. Birinci il beni göndermedi. Kalkol sədrinin buhalteri vardı. Öz qeyinde gönderdi. Ben gidermedim. Tüm pakırlarda açsız. Ha, açsız da. Ha. Tüm pakırlar. Durup kaldım öylece ben düzde. Ben 64'te sizden yaxşı olmasın nesip diyen oğlan var. Bizim Laiska'da işleyirik. De. Buranı değişmişiz. Laiska'da işleyirik. Medbirat işleyirik. Dedim ben kursa yaz. Gidim kursa orada hazırlaşayım. Gidim de. Ya Medinus'ta ya diş eşinliğine, üşirliğine. Dedi yazdım da. Yazdı beni kan köşürmeye. Ben yoldaşım 5 yıl oraydı yerden. Bu gelin de parı getirdi. Kan köşürmeyiz. Ermençen pazarının yanındaydı. Yazdı kursa. 4-5 aylık kurs. Yazdı gittim Bakı'ya. Hamadan kent köyünde kalmış. 1 manat verip. Leytan şimdi şişesi vardı. Ahır. Çekmiş. Orada kaldım gece. Seher benden bir oğlanda gidip, bakkalın felçeri. Bu da hazırlaşıyor girersi deyin üstüne. Bakkalın medbirat şef punktunu gelse. Gerçi kent köyünde kaldı, 1 manada kalmış. 1 manat pul idi, bir kül et düşüydü o vakit. Şimdi hiç ne düşmüyor. Neyse, kaldı. Seher günü bunun maması oğlu Ervan Metalurgi'de okuyor. Polteknik'te. Dedi ki, gidelim görün bize yer olurumsa, kalak hazırlaşak. Dedim, yakışık. Gittik gördük, Politeknik'te Gambay Mehmetoğlu'nun bahisinin oğlu Şükür deyen oğlanı bir yerdediler. İki yerde boştu. Dedi, ay da kardeş, geldi, yerdi, boştu, hazırlaştı, yerleri gösterdi. Oturdu orada, Elvan Metalurgi'de okuyor. Gambay Mehmetoğlu'nun bahisinin oğlu, Azerbaycan prokralı işte, işlesen. Ha, onun oğlu, şey, bahisinin oğlu. Kaldık orada. O da hazırlaşır, ben de hazırlaşırım. Ama ben Medinus'un adına gitmişim. Medinus'ta da adamım vardı. Nezir Ahmetov vardı, yanıma gelir. Nezir Ahmetov katip. Bu Cuma benim baba, çok derinine gitmeyeyim. Ben bir sansı söhbette kalmışam. Ben kalmışam o 5 uşaq meselesinde. Ha, 5 uşaq. O 3 il ərzində o 5 uşağı koydunuz atanın yanında. Koyup kaçmış bir şey. Kabul olandan sonra. Kaçmışsınız yoksa gitmiş. Koyandan sonra ya işe girenden sonra uşaqlara apardım. Uşaqlara apardım. Ama 3 yıl müddətli atana bakın. Ha, atana bakın. Hiç bir narazılık bildirmedi. Yok, hiç bir narazılık. Böyünün neçə yaşı var idi? Ha? Böyük uşağın neçə yaşı var idi? 7 yaşı. 7 yaşı. Balacanın 5-cinin? 5-ci, sonradan şey 5-cinin 5-ci şeydi, almazdı 63. Aralarında 4-5 yaşında, 2 yaşında. Ha, 2 yaşında. 2 yaşında uşaq. Aparmışım dedi. Ama yoldaşınızı apardınız özünüzle. Yoldaşımı geldi, yürüştürdüm ki ben okuyabilmirim. Ben yimam, işbam, skorda da işleyirim. Hala olsun. Çatırabilmirim. İndiki dönemde ben eşitmemişim ki 5 övladı, az yaşlı körpeleri. Yegane adamım ki ben onlara dözmüşüm de. Siz dözmemişsiniz, atana dözüm. Allah kömeğiniz olsun. Atana dözüm, özümü de dözüm. Arvadı götürüp aparmışsınız. Metroda işlemişim. Arvada bana metroda işlemişim. Yeraltı şey... Nermanov metrostoroyda işlemişim. 7 aydan sonra öz işime geçmişim. Cuma baba, kuzu kesim. Maraqlı söhbətləriniz var. Bir-bir hamısını istəyəcəm sizdən. Bax o, qatar məsələsi nə məsələdir? Bakıxanov kesim, metro şey yok mu? Metro şey yok. Bu şəhərə giriş. Qatar depoya gedir. Ha, depoya da gördüm, Sovetskidən gəlir, durmadan iti sürətlə gidiydi. Şeyə, depoya gidir. O arada bu kız ben kalmadan söyle söyle gidiyor. Ay böyle geldi, böyle geldi. Ha, hayatından narazılık eləyir. Narazılık eləyir. Ha, sizin de dikkatsiz cəlb elədi ki. Ben de həkim adam da, ben həkimlik okuyurum. Okuyursunuz, təhsil alırsınız. Bildim ki bu özünü qəsdə salacaqdı da. Görür, bu
şehre yaxınlaşanda qatar. Sürətlə gəlir, 70-80-lə gəlir, bilmirəm. Cuma baba, mən bu tərəfdə, mənə baxın danışın. Aha, mənə baxın danışın. Ha, 11 nömrə tramvay. Üç nə? Bu qız, mən qabağa gidib, gördüm, ədyalı qoydu. Aha. Amma əvvəl bilməmişsin, ədyalda nə var? Bilmirəm, bilərəm, özünü, mən haradan bilirəm. Nə var deyə, yoxsa mən uşaq sesi olsa, uşağı elə büküldü ki, uşağı elə büküldü ki, ədyalın içində, çilpaq. Ağlamışam mən orada, uşağı görüb ki, bunu tramvay bassaydı. Amma səmmi deyin, 3 il müddətində o 5 uşaq üçün ağlamadınız. Ağlamalıyım, gecəm gündüzüm öyle buranın fikrini de çekirim, koca kişi kocağına, bir de 3 tane uşaq burada, ikisi benim yanımdadır. Orada Spaniyada, Əlasa Spaniyasını okuyorum, hem de ki orada iş yeri tapmışam, Avrupa metrası yokuydu mu? Orada Necef deyən oğlan var, bizim məktəb, həmin o 3 illiyi qutarıb, diş həkimişdi. Buna yanaşdım, orada diş qəhriyəm. Çörük çıxar, qazanın yeri var da, Allah aşkına, o gedə deyil, işləyər, sənə də olsun, bana da. Necə tullandımsa, özüm də hiss eləmədim. 5 metr at tullanmışam. O Dəcəl vaxımıdır, idmanla məşğul olan vaxımıydı. Burada da 7 metr tullanmışam məktəbdə, birinci yer etmişdim. Allah ki, ökür ağladım. Neçə aylıq olardı? Ha? Nə qədər? Yaxşı var idi yoxsa? 6-7 ay olar. Oğul uşaq dəvlər. Yaxşı bitməmişdi. Oğlan uşaq. Dedim, a vicdansı, uşağın günahı nədir? Dedim, nəyə ehtiyacım var? Dedi, öz kirəsi verəsin, bunu verə bilmirəm. 25 manat. Dedim, sonra da dedi, çörək pul var. Cümdə də 750 man pul var, Raşadına yalmışam ki, uşaqları atamın yanına qoyub, yəni mən skorda işləməkdə, skorda işləyirəm, akılat yarım işləyirəm. Həm də İspeynə, Əlası İspeynəsini oxumuşam. Neyse, işte, bunun məndələrdə dedi ki, işte, buna pul verdim, 15 manat çörək pulu vermişəm, bir dün onun 25 manat nə pulu var da, ökirəsinin pulunda. 3 manat da vermişəm taksiyə. Bir sözlə, uşağı xilas elədiniz. Xilas elədim, 100%. Qucağına verdim, uşağı dedim, bacı, get küçədə bir yerdə dayan, dilən uşağa görə verəcəklər. Sən özünə oğlan uşağına qurbanlar kəsir 100 dənə. Utanmıyorsun onu uşağı öldürsün. Acıqlandım. Əslində biz dilənməyi təbliğ altına aparmırıq. O da bir cılız addımdır. Amma ki, ən azından, yəni ki, uşağını tələf etməkdənsə, məhv etməkdənsə, yəni bu cinayətdə bir əlin imzan olmaqdansa, bu addımdan daha yaxşıdır. 3 bir manatdır bir cəriyə, bir manat aparırlar. Bir manatda bir şölət düşürdü bana. Amma indi 14 manatda, 15 manatda. O devirə görə, pul elə 61-in pulu idi. Amma 10 manatdır, 2 manatla eyni deyil axı. 10 manat fərqli manat idi, 2 manat fərqli manatdır. Nəysə, bunu taksini tutdum, bir manatda yenə yerə 3 manat vermişəm. Mən bizim skorun yanında 6 manat öyə taksi olmuş, öldürmüşdü narkomanlar. Buna görə qorxdum ki, yolda qadını öldürür, o pul əlinə alardı, həmən 15 manatına, 25 manatına öz kirəsini vermişəm qadını. Elə olmasın ki, ala bilməsin. Axşam itki olsa, mən zəng edəcəm ki, bir reaksiya ki, o qadını mən 3 manat verib göndərmişəm. Hara isə bilir bu adam. Taksinin nömrəsini üstümə qoymuşam. Gəlib burada silmişəm onları. Yəni, o hissəyə bitməmişsiniz. Sonra qədər maraqlanmışsınız. Axından qadın evə getdi mi, öyünə düşünməlidir də bu adam. Nəysə, bu cümlə yazıb adreslər qoydum ki, axşam elan olsa, ora zəng edib reaksiya edəcək. Xəbər verəsiniz. 3 manatla yoluna salmışam bu qadını. Adını yazmışam da cümlə qoyum. Gəl, burada kağıza tullamışam. Cümlə baba, biraz da danışaq bilirsiniz nədən? Məsələn, bir neçə uşaq olmuşsunuz evdə, bacı, qardaş? Yoxsa tək olmuş. 5 uşaq, ikisi mənim yanımda, üçü atamın yanında. Yox, yox, yox. Öz qardaşlarımız, bacılarımız. 3 bacı olmuşu, bacım oldu, bir de mən, 4 nəfər olmuşu. Bir de onların... 14 uşaqdan, Qızılçıdan, Qırılıqdan mısın? O dönemde de Qızılça var idi. O vaxtlar peyvərdləmə var idi. Var da, var. Biz ona da olanda biz peyvənə görə qalmışıq. 14 uşaqdan 4-ümüz qalmışıq. Demek o uşaqlardan tək siz qaldınız həyatda. Mən qalmışam, bacılarım ölübdür. Cuma baba, ümumiyyətcə, sizin nəsildə uzun ömürlülər nəsli adlandırmaq olarmı sizin nəsli? 100 ay, atam 103 yaşında ölübdü. Maşallah. Babaları 120 yaşında, o babalar, 7 qardaş o babalarımız. Məqsəd neçə il yaşamaqdır? Məqsəd, məsələn, istəyərsiniz ki? Normal yaşamaq 60 il.
Bundan sonra 60 il. Yok. 150 il. 151 il. Yok, Şirəli baba 146 il yaşamış. Şirəli baba vay devam.